Salam, Gurman kanalının izləyiciləri. Bu gün Gurmanın kanalında ənənəvi reseptimizlə köftə resepti olacaq. Öncəliklə mütləq qeyd etməliyəm ki, noxudları bir gecə əvvəldən suya qoyuruq. İlk öncə sümüklərin üzərinə su çıxana qədər su doldururuq və qaynamağa qoyuruq. Daha sonra ayrı bir qabda kartofları istədiyiniz ölçüdə doğrayıb üzərinə qaynar su alırıq. Duz, istiot və sarı kök əlavə edib bişməyə qoyuruq. Onu da qeyd etdim ki, köftə resepti üçün bizə lazım olacaq ərzaqları və miqdarını videonun açıqlama bölməsində qeyd etmişəm. Sümüklər qaynamağa başladığıda üzərinə çıxan kəfi yığırıq. Daha sonra orta boy soğanı 2 yerə bölürük. Yarısını rəndəliyirik. Və köftənin ətinə əlavə edirik. Yağlı dana ətinini də soğanın üzərinə əlavə edirik. Suda gözlətdiyimiz yumru düyüləri də ətin üzərinə əlavə edirik. Sonrasında duz, istiot da töküb yaxşıca qarışdırırıq. Bişirərkən köftələrin dağılmaması üçün onu yaxşıca yoğurmaq lazımdır. Buna mütləq diqqət edin. Ayrı bir qabda alça turşularını qaynar su ilə yuyuruq. daha sonra hər köftənin içinə 2 ədəd xırda alça turşusu qoyub yaxşıca bükürük. Və bərk olması üçün möhkəmcə sıxırıq. Əlimizin içində yuvarlayıb yumruq forma veririk. Bütün köftələri eyni formada hazırlayırıq və bir qaba yığırıq. Qaynamağa qoyduğumuz sümüklərin suyunu süzürük. Daha sonra köftələri uzun bir qaşıq yardımı ilə ehtiyatla həmin süzdüyümüz bulyona qoyuruq. Bayaqrənd elədiyimiz yarım sovanın digər yarısını xırdaxırdə doğrayırıq. Yarı kərə yağı və yarı duru yağda qovururuq. ayrı bir qabda bişirdiyimiz kartoflarımızı da köftəyə əlavə edirik. Gecədən islatdığımız noxudları da bişməyə qoyuruq. Və tam yumşalana qədər bişiririk. Soğanları qızılı rəng alana qədər qovurmağa davam edirik. Daha sonra üzərinə bir çay qaşığının ucunda tomat, sarı kök, duz və iyot əlavə edib yaxşıca qarışdırırıq. Yağ soğanı da köftəyə əlavə edib yeməyin altını söndürürük. Gördüyünüz kimi, çox ləzzətli, rəng yerində, dadı yerində köftəmiz hazırdır. Köftələri servis etməmişdən öncə zövqə görə quru nanə və ya təzə göyərti doğrayıb qata bilərsiz. Nuş olsun.